Əksər sürücülərin rastlaşdığı əsas problemlərdən biri də mühərrikin qızdırmasıdır. Bu, avtomobildə çox ciddi problemlər yarada bilər. Ustalar ona görə də bildirirlər ki, əgər bu problemlərlə üzləşmək istəmirsinizsə, mütləq qaydada keyfiyyətli ehtiyat hissələrindən istifadə etmək vacibdir. Bax, gördüyünüz bu avtomobil hal-hazırda qaynadır. Mütəxəssislər mühərrikin qaynama səbəblərini bir neçə müxtəlif texniki problemlə əlaqələndirirlər. Onun arasında termostatın nasazlığı, antivrizin keyfiyyətsizliyi ən başlıca səbəblərdən biri kimi göstərilir. Bu problemlə yanımıza yaxınlaşıb ki, maşınımızda bizim mühərrikdə artıq normadan artıq keçir və mühərrik qaynatmağa başlayır. Bax, soyuducu maye də töküldü artıq. Bunun bu cür olma səbəbi ondan ibarətdir ki, üstünə qoyulan termostat orijinal deyil. Bir də tökülən mayenin keyfiyyətsiz olmasından, bu avadanlıq vasitəsilə necə keyfiyyətli və keyfiyyətsiz olduğunu yoxlayırıq. Yoxlama zamanı aşkarlanır ki, soyuducu avtomobilimizin soyutmaq üçün olacaq mayesi keyfiyyətdən düşdüyü üçün avtomobildə bu cür problemlər baş verir. Ustalar sürücülərə ehtiyat hissələrinin orijinallığına da diqqət yetirməyi məsləhət görür. Çünki bəzən saxta mallarda belə əsas hissələrlə düzəldilir ki, keyfiyyətlidən heç seçilmir. Bu da yenə mühərrikin qızması ilə nəticələnir. Əlimdə gördüyümüz məhsulun hər ikisinin adı termostatdır. Bu avtomobildə qızması ilə bağlı olaraq böyük bir rol, böyük bir əhəmiyyət daşıyır. Bax, hər ikisi eyni ölçüdədir, eyni gözəllikdədir, eyni çəkidədir. Amma bu göstərdiyim, əlimdəki bu göstərdiyim məhsul, bu orijinal, bu orijinaldır. Bunu artıq biz bunlarla işlədiyimiz üçün aid eləyə bilirik. Bunların bir dənə aid eləmək üçün səbəbləri buradan bilinir. Buradan bilinir. Və bir dənəsinin burasında görürsünüz ağzı açıqdır, digərində isə onun qorumaq üçün probkası var. Mən hal-hazırda bax göstərdiyim su qovucu, yəni pompa deyilir. Orijinal və neorijinal mallar var ki, tez sıradan çıxır. Misal üçün, siz bundan istifadə edə bilərsiniz, illərlə gedə bilər, 2 il, 3 il bu məhsulu istifadə edə bilərsiniz və bu məhsuldan istifadə edərsiniz, bir ay yarım ərzində mayenin sızıntılarının şahidi ola bilərsiniz. Belə problemlə qarşılaşmamaq üçün isə mütəmadi olaraq sürücülər servislərdə avtomobillərini yoxlatmalıdırlar. Radiator və genişlənmə çənində antifriz səviyyəsi nəzarətdə saxlanılmalı, 2-3 ildən bir dəyişdirilməlidir. Bundan əlavə termostat, temperatur sensoru və su pompası da mütəmadi yoxlanılmalıdır. Ələkbər Salih, Vahid Zalov, Telesər.